Salam əziz izləyicilər. Mən şairə İsmirə Günəş, Milli Cəbhə Partiyasında Şəhid Ailələri və Qazilərlə İş Şöbəsinin müdiri. Bugün Gəncədə Samux rayonunun Əhmədbəyli kəndində qəhrəman şəhidlərimizdən 44 günlük vətən müharibəsində tarixə qanı ilə adını yazan bizim Elməddin Mürsəlzadənin ocağında, muzeyində qonağıq. Qəhrəman şəhidimiz bir neçə kitabında yer almışdı. Bugün onun muzeyinə Cəsur Qəhrəmanlar kitabımla qonaq gəlmişəm. Yanımda gördüyünüz isə qəhrəman şəhidimizin atası Cəsur əmi, anası Əfsanə ana və bacısı Asiyə xanımdır. Elməddin bir bacının bir qardaşı idi. O ocağın yanan çırağı idi. Atanın, ananın tək ümid yeri, dayağı. Axı biz bilirik, qızlar ailə quranda köçüb gedir ata evindən. O ata ocağında çırağı yandıran isə oğul evlatlar olur. Elməddin bu ocağın yanan çırağı idi. Ancaq 44 günlük vətən müharibəsində çox təəssüflər olsun ki, həmin çıraq əbədi mənşələ dönərək ürəklərdə yansa da öz ocağında daha yanmır. Qəhrəman şəhidimizin ruhu şad olsun. Allah sizlərə səbir versin. Elmədindən yarım qalan arzularınızı Azir balanızdan həyata keçirsin. Onun i̇nşallah. Gözəl günlərini görəsiniz inşallah. Şəhidimiz isə unudulmasın. Tarixdə, ürəklərdə, hər zaman yaşasın. Bu ocaq ziyarətgah olduğu kimi nəinki Gəncədən, nəinki Samuqdan, Azərbaycan bütün bölgələrindən gəlsinlər ziyarətə, açsınlar bu qapını, tanısınlar bu igidi, tanıyırlar. Qoy bizdən sonraki nəsillər də tanısın, unud olmasın. Sonda isə sizlərə həm də millət vəkiliniz Razil Nurullayev adından səbir diləyirəm. Bildiyiniz kimi, mən onun da nümayəndəsiyəm. Bir gün qismət olsun, inşallah özü də ziyarət edəcək sizləri. Mən hər vaxt, hər zaman izləyirəm əvəz sizin o danışıqlarınızı, Razil Nurullayev mənə olan diyaloqlarınızı, hər bir şeyləri izləyirəm. Mən də öz növbəmdə, həm də sizə öz minnətdarımı bildirirəm, Razil Nurullayevə minnətdarımı bildirirəm. Ki, o, siz daimi yaşatsınız şəhidlərimizi, ən azından gələcək nəsil tanısın deyə siz bu əziyyətinizi qələmlər, bilən yazarlıqla, yəni nümayiş elətdirsiniz, həqiqətən də bu böyük bir süzayətdir sizdən bağlı ki, çünki bunu siz dərclətdirib bütün Azərbaycana tanıtsınız, bütün dünyaya tanıtsınız. Mən də öz nəvəmdə sizə minnətdarımı bildirirəm. Allah canınıza sağlıq versin. Allah sizlərdən razı olsun. Çox sağ olun. Sizlər sağ olun ki, belə mərd oğullar yetişdirmişsiniz. Qarabağ sizin böyütdüyünüz oğulların sayəsində azadlığa qovuşdu. Anamızın sözü varsa onu da eşidək. Həm də Allah köməyinizdə olsun. Sağ olun, şəhidlərimizin adını alırsınız. Belə gözəl sözlər yazısınız, kitablar yazısınız. Allah canınıza sağlıq versin. Çox sağ olun. Şəhidlərimizi unutmayaq və unutmayaq. Allah hamısına rəhmət eləsin. Amin. Allah cənnətlərimizə rəhmət eləsin. Yerlərə cənnət olsun. Amin.